Salam əziz tələbələr, qaldığımız yerdən davam edirik. 42-43-cü suallar oxşar olduğuna görə o birisi nümunələrlə baxıb edərsiniz. 45 nömrəli sual. Bir dənə ABD sürəti çəkək. Üzərində C nöqtəsi götürülübdür. Bura bir C nöqtəsi qoyaq. AC parçasının uzunluğu, yəni bura CB-dən, yəni buradan 6 dəfə böyükdür. Yəni bura 6x-dir. Bura nə olacaq? X olacaq. Sonra da deyir ki, hamısı neçə santimetrdir? 35. Yazacaq belə 6x üstə gəlir x bərabərdir 35-ə. 7x bərabərdir 35. X bərabərdir neçədir santimetrə 5-ə. Kalkırız CB-ni sorusu deyən CB neçə santimetr oldu? 5 santimetr. Növbəti nümunə gəlir. 48 nömrəli misal. Bir dənə kör bucaq çəkək, bir dənə də şüasını qoyaq bunun. 155 dərəcə bucağın təpəsindən çıxan şüa 10 dərəcə ölçülə fərqi 25 dərəcə olan iki bucaq. Tutalım ki, bura alfadır, bura betadır. Yəni, alfa minus beta deyir neçə dərəcədir? 25 dərəcədir. Biz bilirik ki, bu ikisinin cəmi neçədir? Kör bucaq. Özü deyir ki, 155 dərəcədir. Yazıram alfa plus beta bərabər 155 dərəcəyə. Sistem tənliyə alındı. Tərəf-tərəfə toplayanda betalar getdi. Alfa üstünə alfa gələndə 2 alfa bərabər 155-in üstünə 25 gələndə 180. Alfa da bərabər nə elədi? 90 dərəcə. Deyir ki, alınan böyük bucağı tap. Biri 90, dobisi neçə olacaq? 155-dən də 90 çıxıb tapanda o biri bucaq kiçik olur. Ona görə boyu böyük bucağımız nə oldu? 90 dərəcə, yəni Y bəndi. Növbəti nümunə 55-dir. Bura qədər olan suallar 54-dür. Hamısının oxşarını eləmişik. Deyir, alfa 70 dərəcə. Biz bilirik ki, bura 70-dir. Bura neçədir? Bura da 70-dir. Yəni, bura 70 dərəcədirsə, deməli, bura da 70-dir. Burada da verib betanı deyir. Tak, biz bilirik ki, belə duranların cəmi nəyə bərabərdir? 180-ə yazıram. Beta bölüsü 70 bərabərdir 180-ə. Beta bərabər 180-dən 70 çıxanda nə qalır? 110 dərəcə. Deməli, beta neçə dərəcə imiş? 110 dərəcə, yəni A bəndi. Davam edirik növbəti nümunəyə 57-yə. Alfa plus gamma beta olarsa beta bucağını tap. Biz bilirik ki, bu üçünün cəmi gamma plus beta plus alfa bərabərdir nəyə? 180 dərəcə. Yəni, burada duran üçünün cəmi nəyi verir? 180-i verir. Hökumət deyir, alfa plus gammanı harada gördün üstündən xətt çək, beta yaz. Alfa plus qammanı harada gördün üstündən xətt çək, yerinə beta yaz. Yazıram beta plus, bir də misalınız betası bərabərdir 180-ə. 2 beta bərabərdir 180-ə. Beta da neçə dərəcə imiş? Deməli, 180 çevirəndə 90 dərəcə imiş. Yəni, D bəndi. 59 nömrəli misal gəlir. Nümunə. Alfa minus beta deyir ki, 10 dərəcədir. Biz nə bilirik? Düz bucaq olduğuna görə bu ikisinin cəmi neçə dərəcə olur? 90 dərəcə olur. Burada bir balaca sistem tənliyə əmələ gəldi. Tərəf-tərəfə topladıq. Beta getdi. Alfa üstə gəlir. Alfa 2 alfa. 90 üstünə onun gələndə 100. Alfa da bərabər nə? 102-yə böləndə 50-yə. 1 50 dərəcədir. Sobisi neçədir? Beta da neçə dərəcə olacaq? 40 dərəcə olacaq. İndi bizdən hökumət 50 dərəcəni soruşur. Alfanın cavab nədir? Y bəndi. Növbəti nümunə 61-dir. Bucaq 1-i deyir. Bucaq 237-dirsə, bucaq 1 neçədir? Təbii ki, 61-də 180-dən çıxacaq 137-ni. Cavab nə edir? Cavab edir 43 dərəcə. Yəni, Y bəndi. Növbəti nümunə 67-dir. Qarşılıqlı bucaqların tən bölənləri arasındakı bucağı tapın. Bu qarşı bucaqlar bunlardır, düzdürmü? Bunun tən böləni buradır. Bunun tən böləni isə budur. Deyir, bunlar arasındakı bu bucaq neçə dərəcədir? Elə bir çıxardıb qıraqda çəkirəm. Yəni, bunlar arasındakı bu bucaq neçə dərəcə olacaq? Baxırıq ki, nədir? 180 dərəcədir. 69 nömrəli nümunə gəlir. Bucaq 1-in 2-yə nisbəti, elə bil ki, 3-ün 2-yədir. Bura elə bil ki, 3x-dir, bura 2x-dir, düzdürmü?
Bura 3x isə qarşısı neçə olacaq? O da 3x olacaq. Çünki qarşı bucaqlar bir-birinə bərabər. Biz bilirik ki, belə durandan cəmi nədir? 180-dir. Yazıram 3x üstə gələ 2x bərabər 180-ə. 5x bərabər 180. X də bərabər neçələrdir? 36. 36 bizim əmsaldır. Deməli, bir dəfə 2-ni 36-ya vururam 72. Bir dəfə də 3-ü 36-ya vururam 108. Bucaq 2-ni soruşduğuna görə biz tapdıq ki, bucaq 2 bizə neçə x imiş? 2x. Yəni 2-ni 36-ya vuranda aldığımız cavab, yəni C. Növbəti nümunə gəlir 74. Uzunluğu A-ya bərabər olan düz xətt parçası. Uz nöqtələr paralel düz xətlər üzərində olur və onlarla 60 dərəcə bucağı əmələ gətirir. Yəni bura 60 dərəcədir. Düzdürmü? Bunlar arasındakı bu məsafəni soruşur. Bura bir x-dir. Öz də deyib ki, uzunluğu A-ya bərabər. Biz bilirik ki, düz bucaq düşürcağın teoreminə görə 30 dərəcəlik qarşısındakı kateti hipotenuzun yarısına, yəni bura olur A bölək ki, 60 dərəcənin qarşısındakı kateti isə x bərabərdir. Hipotenuzun yarısının, yəni A bölək 2-nin kök 3 mislinə bərabərdir. Yəni cavab nə eləyir? X bərabərdir. A kök 3 bölək 2. Yəni A bəndir. Növbəti nümunə 75 nömrəli misaldır. Demək ki, onlar deyil, C, O, D. Bura gəlin bir X yazaq. X bucağı tutalım ki, bura bir Y bucağıdır. Bura da nədir? Z bucağıdır. Hökumət nədir? Deyil, C, O, D, çıxaq, K, O, D. C, O, D, yəni X. Çıxaq, K, O, D, yəni Y. Bərabər neçə dərəcəyə? 61 dərəcəyə. Sonra deyil, C, O, D, yəni C, O, D, X. Çıxaq, K, O, C, K, O, C, yəni Z. Bərabər nəyə 53 dərəcə olarsa, C, O, D, yəni X-i tapmaq bizdən tələb olunur. Sonra biz bilirik ki, bunun hamısı neçə dərəcədir? Uşaqlar, 360 dərəcə yazıram. X plus Y plus Z bərabər deyil 360 dərəcəyə. Bu da bir sistem təniyə əmələ gəldi. Tərəf-tərəfə toplayanda bu Y, bu Y ilə silah olunur, bu Z ilə silah olunur. Burada qalır nə X, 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 X elir, nə 3X bərabərdir. Buranı da toplayanda nə eləyir? 474 dərəcə, x də bərabər 474-ü çəbələndə cavab nə eləyir? 158 dərəcə, yəni Y bəndi. Nöqtədən verilmiş, deməli nöqtədən verilmiş düz xəttə 2 bərabər mail çəkilib. Yəni, bu dənə 2 dənə bərabər mail çəkilib. Yəni, bu maillər bir-birinə nədir? Bərabərdir. Sırada bir dənə də bura bir hündürlük çəkirik, gözləyirik. Deyir ki, 2 bərabər maillər hər birinin bu düz xətt üzərində proyeksiyası 6-dır. Proyeksiya yəni kölgə deməkdir. Yəni bu mailin kölgəsi, yəni bura 6-dır. Deməli bu mailin də kölgəsi, yəni bura nə olacaq? 6 olacaq. Deyir, indi bunlar arasındakı bu məsafə neçə olar? 6-ın da üstünə 6 gəlir, cavab nə eləyir? 12. Növbəti nümunə 82-dir. AB parçası üzərində nöqtə bir OB-nin uzunluğu digərinin 24% olan 2 hissəyə bölünür. Tam ki, bir C nöqtəsi var. Yəni, buradan bura X isə, buradan bura nə olacaq? X vuraq %24. 2 hissəyə bölür. Alınan parçaların uzunluqlar fərqi 76 cm olarsa, AB-ni, yəni bunun hamısını tap. Deməli, X minus 24-ü üzərində nə eləyir? 0 tam 24x. Bərabərdir nəyə? 76-ya. Buradan belə çıxanda alınır 0 tam 176, x bərabərdir 76. X də bərabərdir 76 bölə 0 tam %76. 2 vergül çəkdiyimə görə bura 2 0 qoyuram. 76-lar getdi. X də bərabərdir nə elədi? 100 elədi. 100 bizim cavab deyil. 100 bizdə buradır. Bizə opşu, bu birisini tapmaq lazımdır. Bu biri bu parça isə 100 vuraq. %24-ə bərabərdir. Yüzlər getdi. Cavab nə elədi? 24. Düzdür. Biri 24, biri 100. İndi deyir, hamısı neçədir? Hamısını da tapmaq üçün 100-ün üstünə 24 gələcək. Cavab nə eləyəcək? 124 cm. Yəni C bəndi. Növbəti nümunə 90-dır. Belə duran bucaqlar biz bilirik ki, bərabərdir. Yəni alfa bərabərdir. B-yə. Elə bir ki, ingilisin W hərfidir. Yəni, W-nin ucuları bir-birinə nədir bərabər. Bura 50 dərəcəsi, bunun bu biri tərəfi. Yəni, paralel əlamətinə görə. Bu
Burada 50-dir. Niyə? Çünki bura 50-dirsə, burada 50-dir. Bura 50-dirsə, burada 50-dir. Yəni daxili qarışıqlıq çarpaz bucaqlar bir-birinə bərabər oldu ona görə. Deməli alfa neçə dərəcə oldu? 50 dərəcə. Alfa 50-dirsə, deməli beta da 50-dir. Alfa plus deyil beta-dan top 50-nin də üstünə 50 gələcək cavab eləyəcək 100 dərəcə. Yəni Y bəndi. Növbəti nümunə gəlir 99. Deməli AB parçası çəkək bir dənə. A, B, C, bir dənə də D. AB parçası BC parçasından 2 dəfə böyükdür. BC parçası CD parçasından 3 dəfə uzun. Deyə bura, buradan 3 dəfə uzun. Yəni bura 3x-dir, burada nədir x-dir? BC CD-dən 3 dəfə uzundur. Sonra deyir ki, AB parçası bura BC-dən 2 dəfə çəkədir. Yəni bura 3x-ə bura nə olacaq? 6x olur. Doğrudan da bu bundan 2 dəfə böyükdür. Bu 3x isə bu 2x-dən 3 dəfə böyükdür. Deyir indi CD, yəni CD. Böləklə nə? AD hamısı tapın. CD balaca yer neçə x? X. Böləklə hamısı neçədir? 6x-in üstünə 3x, yəni 9x, x gələndə bir dənə nə eləyir? 10x. X-lər silav olunur. Cavab olur 1 bölək 10. Orada da cavabı belə verilir. 1-in 10-a nisbəti. Yəni C bəndi. Növbəti nümunə 100 üstü. 5x-i tap. Biz bilirik ki, xarici daxili bir tərəfli bucaqların cəmi 180 olduğu üçün xarici bir tərəfli bucaqların cəmi nədir? 180-dir. Yazıram 3x minus 2 üstə gedək. 5x plus 6 bərabər 180-ə. 8x bərabərdir. 180-dən 6, 174 keçək 176. X də bərabər nəyə? 22-yə. 22 bizi məmsaldır, cavab deyil. Deyir 5x-i tap. Təzədən 5-i vur 22-yə. O da nə eləyir? 110 dərəcə eləyir. Əgər videomu bəyəndinizsə, like eləyin və kanalıma abunə olun. Növbəti videoda görüşənə dək təşəkkür edin.